İyulun 27-sində Bakının maşın bazarında axtarışda olan şəxsin özünü qumbara ilə partlatması nəticəsində xəsarət alan polis kapitanı Elçin Səfərov bugün tibbi müdaxilələrə baxmayaraq həyatını itirib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, vəfat etmiş polis kapitanı vəzifəli şəxslərdən birinin övladı olub. Belə ki, Elçin Səfərov bir saylı istintaq təcridxanasının sabiq rəisi Rəşid Səfərovun oğludur. Səfərov 2017-ci ildən pensiyar xidmətin tərbiyə işinin təşkili idarəsinin rəis müavini vəzifəsini icra edir. Qeyd edək ki, Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin birgə məlumatında bildirilir ki, İyulun 27-sində narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı daxil olmuş əməliyyat məlumatı əsasında 1982-ci il təvəllüdlü, əvvəllər Cinayət Məcəlləsinin narkotiklərlə əlaqəli və qaçaq malçılıq maddələri ilə məhkum olunmuş Müseyib Ələsgərov paytaxtın Yasamal rayonu ərazisində idarə etdiyi avtomaşın saxlanılarkən polis əməkdaşlarına tabisizlik göstərərək qaçmağa cəhd göstərib. Bu zaman üzərində olan qumbara partlayıb. Nəticədə Ələsgərov ölüb. Avtomobildə olan sərnişin əvvəllər soyğunçuluq cinayətinə görə məhkum olunmuş 1993-cü il təvəllüdlü Elman Qurbanov isə qaçarkən saxlanılıb. Şəxsi axtarış zamanı ondan küllü miqdarda narkotik vasitə aşkar olunaraq götürülüb. Partlayış zamanı 4 polis əməkdaşı müxtəlif dərəcəli bədən xəsarətləri alsa da, onlardan biri bugün dünyasını dəyişib.